İlçin hislərimi necə deyim, necə çatdırım? Yəni mən balamı istəyirəm ki, bu saat bir anda balama sarılım da. 8 ayın həsrətinə son qoyulan gündür. Necə ola bilər bir ana? Ağrılı, acılı günlərim getdi, bitdi. Sağlamlığım tükənmişdi, sağlamlıq kazandım bugünkü gündə. Sağlamlığıma qovuşdum bugünkü gündə. Allah şükürlər olsun ya Rəbbim. Elhamdülillah ki, balamın bugünkü gününü gördüm. Balamın bugünkü gününü bəzən hallarda inana bilmirdim. Amma ümidimi de üzmürdüm Allahımdan. Cənab Prezidentimizden her zaman gurur duymuşam. İnanırdım ki, güvenirdim ki bizim evlatlarımızı azadlığa kavuşturacak. Azerbaycan torpaqlarına ayakları koyulacak. O günü gözlüyordum. O günü de bugünkü günde biz analara nasip et. Necə qarşılayacaqsınız Akşini? Akşini necə deyim qarşılayacağım? Akşin üçün kapımda palatka quracağım. Akşin üçün bayraqlar hazırlamışam. Akşinim üçün her şey. İstədiyi yeməkləri pişirəcəm. Akşinim üçün bir bayram edəcəm. Yani yeniden dünyaya gəlmişəm. Evladımı elə biləm dünyaya yeniden gətirmişəm. Yani mən hansı sevincimi necə bölüşə bilmərəm sizinlə. Mən o sevincimi sizlərə beşini deyə bilərəm. Amma ürəyimdə olan sevincimi balama sarılanda görəcəm. Balama sarılacağım. Bu gece yuxuda balama sarıldım. Allah da yuxumu çin etdi. Balam geldi mənə sarıldı. Elə də balam gəlir mənə sarıldı.